Haydan haydan. Bana lan. Gör bizim hamamımızımıza gör kim gelin. Hadi. Xanım neçə ildir sevdiyi kişi var. İndi o kişiyi gəlir Maria xanıma elçi. Gəlinimizin əmisi kimi və gəlinimizi sizə təqdim edir. İndiyənə kimi əli kişi əlinə deyilmiş. Və amma ayağı deyil. Yaxşı təpi yatmağı var. Ay qardaş, mən bir oğlanı sevirəm. Amma neyinəmsə oğlanın ürəyinə girə bilmirəm də. Ay bacı, sənə də bir dəqiqə söz deyəcəm. Belə incimi, xətrinə dəymir. Bu boyda çəki ilə oğlanın ürəyinə girmək olar. Uli, bırak gidin vurum da benden. Öyle, öl bırakmayacağım, öl. Ha, gözlerim aşık yani. Ben neçə gündeyim? Hamleydim. Bunu vurdum, oldum hamle. Hamle. Tövlendim. Nedense. Buğlama bu şənbə saat 21:00-da Space TV'de. Baş sponsor Berg Glukoza. Sponsorlar Belçika Tumları, 188 Evakuasiya və Yükdaşıma, Brobers Group, Nerva Norm, Çotkaya Vodka, Toboil Petrol.